Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində belə bir gözəl həyət evi təqdim edəcəm sizlərə. Sənətimiz qaydasında çıxarışımız var. Ev yerdən kürsülüdür, 2 mərtəbədir. Yola yaxın bir ünvanda yerləşir Masazır qəsəbəsində. Qarşısından avtobus keçir 369, birbaşa avtovaza metrosuna gedir. Ev yerdən kürsülüdür. Evin kürsüdən sonra monolit betondur mərtəbə arası. Bir də birinin ikinci mərtəbənin arası monolit betondur. Küçəsi asfalt, ətraf yaşayış, yaxınlığında orta məktəbi var. Belə bir yay üçün nəzərdə tutulmuş və yaxud da ki, qaraj kimi istifadə eləmək belə bir ərazisi var. Çünki bu hissədə cərəyan xəttlər atılıb, su xətti çəkilib. Bütün kommunalı var. Qazdır, sudur, işıqdır, kanalizasiya da mərkəzidir. Evin bu hissədən ümumi görünüşünü daha göstərirəm sizlərə. Rahat şəkildə maşın keçəcək, oturub durmağa yer də qalır. İstərdim evin bir daha üz görünüşünü bu hissədən sizlərə təqdim edim. Evin için bir qədər sonra göstərəcəm. Sonda da qiymətlə bağlı məlumat deyiləcək. YouTube ve Instagram kanalımıza da abunə olmağı unutmayın. O, bu gördüyünüz monolitdir. Zirzəmi qupqurudur. Yeni evdir, yaşayış olmayıb. Həyəti bir daha bu hissədən göstərim. Və keçirim evin içində olan şəraiti sizlərə təqdim edim. Evin dəhlizindən içəri daxil oluruq. Bu hissədə bizdə ikinci mərtəbə qalxan pləkəndir. Pləkənin alt hissəsi betondur, üstün mərmərlə yığılıb. Dəhlizin özünün ayrıca pəncərəsi var. Kombi xətti dəhlizə də çəkilib, döşəmə laminatdır. Dəhlizin ümumi görünüşü. Qoşa qapının arxasında bizdə qonaq otağıdır. Pləkənin altında belə bir boş ərazisi var. Kombi çıxış xətti bu hissəyə verilib. Aşağı mərtəbədə bizdə qonaq otağıdır, mətbəx, yataq otağı və hamam otağı. Birinci hamam otağını göstereyim. Tam təmirdir. Aksesuarlar danışıq əsasındadır. Quraş tarafından mümkün olar. Qiymətdən asılıdır. Və burada da bizim ən kiçik yataq otağımızdır. Bu evə aid ən kiçik yataq otağı buradadır. Belə ki, mərtəbəli evlərdə, aşağı mərtəbədə yataq otağının olması böyük ailələrdə çox əlverişlidir. Burada bizdə mətbəxtdir, tavan fiqurdur. Belə bir evdir. Mətbəxi sözün həqiqə mənasında genişdir. Ümumi hesabından 20 kvadrata yaxın olan bir mətbəxdir. Böyle geniş mətbəxi var. Yəni burası stol stol qoymaq da olacaq. Küçük divanda qoymaq olacaq. Və burada da keçirəm sizə böyük bir qonaq otağımız var. Onu göstərim. Yeni evdir. Alan Allah yerin versin. Satan da Allah yerin versin. Alandan sonra dərhal keçirmək də mümkündür. Çünki kommunalları var, qoşulur, sənətimiz var. Birbaşa qanuna tarifli alqı-satqı olacaq. Qonaq otağında böyük pəncərəsi var. Öz həyətinə baxır. Evin pəncərə altı hissəsi mərmərdir, həyətə baxır, həyət genişdir. Belə bir qonaq otağına baxdıq və keçirəm sizə yuxarı mərtəbədə olan yataq otaqlarını göstərəcəm. Bir daha təşəkkür edirəm ki, evimiz ümumi 5 otaqdır. Və buradan da mərmər pləkəndən qalxırıq yuxarı mərtəbəyə. Və qalxmış ikinci mərtəbəyə pləkənin ümumi görünüşünü görürsünüz. Yuxarının ayrıca belə bir foyesi var, belə bir giriş hissəsi var. Yuxarıda da bizdə yataq otaqlarıdır və hamam otağı var və burada da eyvanı var, balkona çıxışı var. Dəhlizin yuxarı mərtəbə ayrıca özün kombi xətti var. Eyvandan da birbaşa öz həyətinə baxır. Qiymətdə də endirim baxandan sonra mümkündür, evə baxdıqdan sonra dəhlizin özünün ayrıca pəncərəsi var. İstərdim elə yataq otaqlarına başlayayım, hazır şəkildə sizlərə göstərim. Belə bir yataq otağımız var. Yataq otağın ölçüsü böyükdür. Yataq otağında yataq dəsi rahat yerləşəcək. Və ayrıca divarda o yüzdə çıxıntı var. Dolabda yığmaq olar. Döşəmə yuxarı mərtəbədə laminat, altı betondur. Burada bizdə digər yataq otağımızdır. Bu da böyük yataq otağıdır. Gördüyünüz gibi tam genişdir, şıxlıdır. Divar şahıza şıxlı seçilib. Burada hamam otağıdır. Belə böyük hamam otağıdır. Burada duş kabineti üçün yeri qoyulub. Bu evin start qiyməti 125 min manatdır. 125 min manata deyilir, nağd çıxılır və yerində baxandan sonra ev sahibi tərəfindən də qiymətdə endirim əldə olunacaq. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, sosial çıxacaq həyət və bina evlərlə bağlı olan video görüntüsünü inşallah sizə izləyə bilərsiniz.